Salam dəyərli izləyicilər, əziz dostlar, hamınızı xoş gördük. Binə qəsəbəsi 84 nömrəli körpələr evin keçən kimi köməkçi asfalta 150-200 metr məsafədə bir dənə ucuz qiymətə 3 otaqlı ev çıxıb satışa. Gördüyünüz kimi dəyərli izləyicilərim, həyətinə maşını daxil ola bilir. Padvalın yeri, kombi xətlərinin yeri hamısı tam olaraq qaydasındadır. Su artizan suyudur. Qaz, işıq, hamısı da alan şəxsin adına promoy çəkilib, təhvil verilir. Həyatın işıqlandırma sistemi 2 dənə işıq qoyulub, plafon işıq qoyulub. Kürsülü evdir, 1, 2, 3, 4 daş kürsülüdür. Kürsünü keçən kimi daxil olur öyə. Daxil olan kimi birinci bizi mətbəx qarşılayır. Belə bir mətbəximiz var. Burada yerləşir bizim sanitar qovşaqla sanuzer, ikisi bir arada. Və burada bizim bir yataq otağımız. İkinci bir yataq otağı, şən bir yataq otağı və keçə evimizin qonaq otağını. Bu da evimizin qonaq otağı. Dəyərli izləyicilərim, evin qiyməti 30 min manata satışa çıxıb. Reallığı olsa indirim var. Bizi izlədiyiniz üçün təşəkkürlər.